Mətbəx rubrikamıza. Orada hansı yemək var? Kebab. Səhər-səhər kebab yiyə bilərsən. Səhər-səhər yiyə bilmərəm, amma yəni günün gedişatında hazırlaya bilərəm. Yeni növ kebabdan. Yeni növ deyəndə belki sənin üçün yeni olur. Belki de dadımsan, amma adının bu cür olduğunu bilmirsən. Taz kebabı. Taz. Taz kebabı. Taz. Nətər olur o? Necə olur? Dadmamışam. Yəqin ki, tazın içərisində olur. Bu məntiqi yanaşmanı dəstəkləyirəm, amma içərisində olan ingredient və dad itibarilə nələrdən ibarətdir, bunu biz artıq rubrikadan biləcəyik. Sabahınız xeyir olsun. Sabahınız xeyir olsun. Bu günləri tas kebab hazırlayacaq. Hansı ərzaqlardan istifadə edirik? Ərzaqlar quzu ətidir, doğranmış quzu ətidir, ax soğan, qırmızı soğan, sumaq, duz istiyor, kərəyağı var, axırda su əlavə edirik. Əla, bu qədər. Birinci əti doğruyuruq. Birinci ətimizi doğruyuruq, xırda tikələrini ayırırıq. Quzu ətini doğradıq hazır. Ax soğan, qırmızı soğan doğruyuruq. Sırayla bütün ərzaqlarımızı doğrayıb qarışdırırıq bir-birinə. Həm qırmızı soğan əlavə elədiniz, həm ax soğan. Yəni bunu xanımlarımız üçün biraz da açıqlayardınız ki, niyə hər ikisindən istifadə edirsiniz? Ax soğan yeməkdə dad baxımından, həm də yeminli bu yeməkdə dad baxımından. Qırmızı soğan şilə yaradır, məhdi yaradır. Deməli, hər aşbazın kiçik də olsa sirləri var ki... Bəli, onu deyək, qırmızı soğanla bişən yeməkdən ağızdan soğan qoxusu gəlmir. Qoxusu gəlmir. Sumaxı əlavə edirik. Soğanın üzərinə? Bəli. Bu qədər ətə neçə soğan istifadə elədik? Bir o ölçüdə ətə 4 orta böyük ax soğan, 4 orta böyük qırmızı soğan. 8 soğanla istifadə elədik. Əti əlavə edirik qazana, az-azıq qızarandan sonra tuzun istiyotunu vurub, öz suyunda, öz yağında bir balıca qızardırıq, ondan sonra da yağ əlavə edirik. Öz sokunda pişsin biraz, sonra soğanı əlavə edirik. İndi yağımızı əlavə edirik. Təxmini yağı da gözə yarı əlavə edirik. Bəli, haradasa. 200-250 qram kərə yağı. Soğan qoymuruq, yağa düşsün, qızarsın. Az-azıq su əlavə olunur. Çox sağ ol. 2 stəkan su əlavə elədik və... Qarışdırırıq, yeməyimizi qoyuruq. Çox varm xodda, dəmdə yüngül xodla bişir. Yarım saat, 25 dəqiqə yeməyimiz hazırdır. Quzu əti olduqdan. Tez bişəcəyinə görə yarım saat bamxotda bişməyini gözləyirik və təbii ki, nəticəni gözləyirik. Sazımızı yağlayırıq quzu quyruğu ilə. Ürəyini istəyən göyərtlərlə, tərpunla, suyudlə doğrayıb da üstünə vura bilərsiniz, vurmayala bilərsiniz. Buyurun. Çox gözəl əti var. Buyurun, xanımlarımız, siz də hazırlaya bilərsiniz. Aşbazımıza da təşəkkür edirik. Çox sağ olun, siz sağ olun. Əlinizə sağlıq və sağ olaşaq ki, növbəti yeməyimizi hazırlamağa gedək. Sağ olun, sabahınız xeyirli olsun.